Cəmiyyətimizin indi müzakirə etdiyi daha bir mövzu var. Yas mərasimlərinin təşkili. Əslində, ata-babadan yas mərasimlərinin çox sadə olduğunu görmüşdük, amma illər keçdikcə yaslarımıza bir toy təmtərağı sirayət edib. İndi ekran başında oturub baxanlar etiraf edərlər ki, yasa həm də yemək üçün gedənlər də az deyil. Gəncədən müxbirimiz Ülvi Tilmansoyun reportajı. Yas mərasimlərində israfçılığın qarşısının alınması üçün təklif olunan tövsiyələrdən sonra Gəncədə hüzur yerlərində təqdim olunan menyüyə nəzarət gücləndirilib. Yas mərasimi keçən sakinlər də yeni tövsiyələrin daha məqsədə uyğun olduğunu düşünür. Anasını bugün itirən Məhəbbət Abbasova da din nümayəndələrinin məsləhəti əsasında yas mərasimində israfçılıq hallarına yol vermədiklərini dedi. Bugün mamamın vəfat edib, onun yas mərasimidir. Allah bütün bənlərə rəhmət edəsin. Yolda gəldi, dedi ki, yəni xurma, çay, belə, bir də limon, belə, yas mərasimdə belə deyiblər ki, eləmək lazımdır. Mayla gəlir, yaxşı məsləhətdir. Eləsi var, imkanı yoxdur, gedir, sələmə girir, bankdan pul götürür. Deyir ki, bu mən geridə qalmayayım, belə, ancaq borc altında qalır. Bu da Allaha xoş gedən bir əlamət deyil. Bu forma da yaxşıdır. Bax, indi ki forma da yaxşıdır. Siz nəyə görə? Sözünə görə ki, mən pensiya alıram, bir ölmə, bir bəzi qonşu eləyir, yaxşı barlar eləyir, yaxşı kasıflarda tona-tona qalır. Buna görə. Artıq əksər yerlərində ev yəsi gələn qonaqlara əvvəlki tək çox çeşidli və israfçılığa yol açan yeməklər, müxtəlif təamlar, şirniyyatlar deyil, daha ucuz başa gələn və israfçılığa yol açmayan qidalar təklif edir. Bunu müxtəlif yas mərasimlərini aparan dini nümayəndələr də təsdiq edir. Gəncədə fəaliyyət göstərən dini icmanın sədri Əli Səfdar Səfərəliyev deyir ki, şəhər infrastrukturunun genişləndiyi bir vaxtda günlərlə yolların paxlı qalaraq çadırların qurulması da bəyənilən deyil. Və ən böyük ehsanın su olduğunu dilə gətirən icma sədri israfçı süfrələrin əvəzinə su bulaqlarının açılması quruculuq kimi xeyriyyə işlərinin daha məqsədə uyğun olduğunu bildirdi. Siz baxın, vaxtı ilə də ən böyük ehsan o kəhrizlərin çəkilməsi olub və onları çəkənlər yaşayıblar. Sonra sözsüz ki, dediyində bizim su, çaydır, halvadır, yəni zəruri olan, çünki halvada da zülal var, şəkər var, qənd var ki, bədənin əzzini itirmiş, həmin gün əziyyət çəkmiş insanın bədənini itirdiyi qüvvəsi və o cümlədən də orada iştirak edənlərin qüvvəsi dərhal bərpa olunsun. Yas mərasimlərində süfrəyə verilən təyamlara təkcə Gəncədə deyil, digər bölgələrdə, eləcə də Bakının özündə də nəzarət ediləcək.